إسماعيل يوسف نفتي أني بعيدة شدوريش Hazır açtık. Veli Kübrəma. Bayram oldu. Şahlar oldu Öşen. Bayram oldu. Zamra. 30 kilo aldı da sen Veli Kübrəma. Bayram oldu. Şahlar oldu Öşen. Ali Veli. Evet Veli. Evet de Öşen'le görüşeyim. Əmray Əbəli Cudoçlar Əmray Əbəli Cudoçlar Əmray Əbəli Əmray Əbəli Dəbirçi qəhrəman qabiyyadır. Məni kibraman, şahlarım Rövşən. Hazır olsunlar. Hüseynov, Səli. Dəbirçi qəhrəman qabiyyadır. Əkbərov, Həbib. 24 vəqə. Vəliyev, Nicad. Şahil, Hüseyin. Hazır Arsul, Nəsirov, Cəlal, Bəyişli, Məhmədli, Məhmədəli. Ağlan, ancaq, hücum. Hazırlaşdır Nəsirov Cəlal, Bəyişli Məhmədəli. Çıxın o tribunaya. Şeyhram Bağışı. Döşer. Aşağıda.
Sadık Özcan, Mehdi Nihan Atmaz. Allah'ım. Bu görüşten sonra hazırlaşsın. Neden olacak? Al. Bir dakika. Gel. Buyur. Let's go!
döyüşdə Sultanov qalib gəldi. İsmailzadə Amin, Həsənli 2. Emin müəllim, Əhmədov qalib gəldi. Döyüşü döyüşdə. Ruhim Yunusov Yunis, Siyazan. Hazır olsunlar. Mədətov, Nicad. Bugün onun bu görüşünə İsmailov Rəqam Vəliyev, Nicad qalib gələrək finala, yarın finala vəsəl edəcək. Hazırlaşılır Xəlilov Nəsir, Hüseynov Səmədova. Məhəmməd, Beylərov Tugay. Mədətov, Nicad, İsmailov Rəqam hazır olsun. Bu görüşdə Əliyev Əli qalib gəldi. Bu görüşdə tam üstünlüklə Hüseynov Həlimə qalib gəldi. Həsənli 2, Əliyev Teyyub. Kazımov Qamil, Nizami Məhmud,
Əliyev Ağa 2012 idman qolubu. Bu görüşdən sonra Bəhləliyev Ümmətov hazırlaşsın. Həsənlik 2, Əliyev təkər döşəyə çağırdı, 7 kiloqram çəkir. Çıx, ağla, çıx! Axirində və çağırılır, Kazımov qabir, izamı var. İşte, saçıb, saçıblarım işte. Kazımov qabir, izamı var. Bu görüşdən sonra hazırlaşır təsəlli verici görüş. Məhməd Rəşad, Bəylərov Tuday, 27 kiloqram. Görüşdən sonra təsəlli verici görüş, 27 kiloqram çəkidə, Məhmədli Rəşad, Bəylərov, Tuqay. Kazımov, Ramil, Əliyev, Ağa, Köşəyə dəvət olunmaq. Aqla gedər. Kazımov, Nizami rayonu, Əliyev, Ağa, 2012. Aqla işte, aqla işte. Güzel mənə. Hazırlaşdılar Qudumu Nihar Mərkəzi Oğlu İdman Qulubu Hüseynov Elxan 11 nömrəli uşaq gəzdi İdman Bey. Uzar idmanı giyinə bilər. Ağla işlə! İşlə gir! Ağla! Ağla, hücum ilə, hücum çıxmək! Lider İdman Qurubunun nümayəndəsi masaya yaxınlaşır. Lider İdman Qurubunun nümayəndəsi. Bu görüşdə Əliyev Ağa qalib gəlir. Saçıq! İsmailov Rüfət müəllim. Qudumu Nihar Hüseynov Elxan döşəyə dəvət olunub. Görüşdən